Vətən sözü iki hecadan ibarət olsa da, özündə dərin mənalar ehtiva edir. Söz yox ki, onun bizə ehtiyacı olduğu zaman isə həyatda tutduğumuz sosial statusun, mövqeyin heç bir önəmi qalmır. Haqqında danışacağımız qəhrəmanımız Emil Şamilov da bunu özlüyündə bir amala çevirərək, silahına sarılıb ön cəbhəyə yollananlar arasında yer alırdı. Emil Şamilov 1996-cı ildə Sabunçu rayonu Ramana qəsəbəsində dünyaya göz açır. Qəsəbədə yerləşən 296 saylı məktəbi bitirdikdən sonra 2016-cı ildə hərbi xidmətə çağırılır. Vətən borcunu şərəflə yerinə yetirən qəhrəmanımız Ramanaya qayıdır və sevdiyi idman sahəsini özünə peşə seçir. Emil Şamilov bir çox ölkədə keçirilən beynəlxalq turnirlərdə Azərbaycanı təmsil edir, medallar, sertifikatlar əldə edir. Karate idman növündə ard-arda uğurlar əldə edən qəhrəmanımız 2 Azərbaycan çempionu, bir dəfə Avropa və Dünya çempionu adını qazanıb. Bundan əlavə Asiya və Zaqafqaziya çempionatlarının da qızıl medallarını boynundan asır. İdmanda peşəkarlıq səviyyəsinə qədər yüksəlməyi bacaran Emil, Kontakt Karate Federasiyasının dəstəyi ilə Oyama Tek Kyokushin Karate klubunu təsis edib. Şəhadətə qovuşmadan öncə Oyama Kyokushin Karate idman növündən dərs deyən Emilin hazırda adını daşıyan məktəbdə 60-dan çox tələbəsi onun yolunu davam etdirir. Şəhidimizin müəllim yoldaşları isə bu gün də onun xatirəsini əziz tutaraq karatenin sirlərini tələbələrə öyrədirlər. Emil Şamilov Dünya Oyama Kyokushin Təşkilatını və Azərbaycan Kontakt Karate Federasiyasının ən gənc müəllimlərindən olub. Bizim komandanın ən inzibatçı müəllim olub. Və onun özünün nailiyyətləri Avropa və beynəlxalq turnirlərinə qalib olmuşdur. Və yetirmələri də Respublika turnirlərində, beynəlxalq turnirlərində gözəl nəticələr almışdır. Emil yaddaşlarda təkcə uğur qazanan idmançı kimi deyil, həm də vətəni sevən, onun yolunda canını fəda etməyə hazır olan vətənpərvər qəhrəman kimi qalıb. Elə bu sevgi qəhrəman idmançını cəbhəyə 27 sentyabrda başlayan vətən müharibəsini aparır. 44 gün davam edən zəfər savaşında iştirak etmək üçün könüllü ön cəbhəyə yollanan Emil uğurlu əməliyyatlarda iştirak edir. Hadrut istiqamətində gedən döyüşlər isə qəhrəmanımızın son mübarizəsi. Şəhidlik zirvəsi olur. Allah bütün şəhidlərimizə rəhmət edəsin. İgid oğlan idi, döyüşən qardaşımız idi, qismət. Uca zirvəyə Emil qardaşımız ucaldı. Bugün Emilin adına fiziki məhdudiyyətli uşaqlar üçün reabilitasiya mərkəzi fəaliyyət göstərir ki, burada təlim alan körpələr vətənpərvərlik ruhu ilə böyüyür. Emil kimdir? Neçəci Qarabağ müharibəsinin şəhididir? İkinci Qarabağ müharibəsinin şəhididir. Bugünlərim şəhidimizin neçə yaşı tamam olur? 25 yaşı tamam olur, bəli. Gürürsən, qeyrətsən şəhid adınla, sən ki yağılara qəbir qazmısan, duruşun düşmənin bağrını dələr, müqəddəs ruhunla tarix yazmısan, pənah yerimizsən, and yerimizsən, dürüst məsləyin, dürüst adın, sən elə bir uca zirvədəsən ki, özünə əbədi ömür qazmısan, qisas qiyamətə qalmadı daha, sən bu gözəl yurdun vətəndaşısan, Elin İgid oğlu Emil qardaşım, azad Azərbaycan vətəndaşısan. Tarix yazdı qanıyla, qəhrəman oldu Emil, Şuşa alındığı gün qəlblərə doldu Emil. Sənin kimi qəhrəman olmasaydı döyüşdə, alınmazdı Şuşamız, çalınmazdı qələbə. Qanın yerdə qalmadı, alınan vətən oldu, dalğalanan bayrağın sənin üçün kəfən oldu. Sağ olsaydı Emil bu ay ad gününü qeyd edəcəkdi. Dostları, ailə üzvləri və tələbələri onun doğum gününü Sabunçu rayonu Ramana qəsəbəsində açılmış bulağın və büstün ətrafına cəm olaraq qeyd ediblər. Açılış mərasimində qəsəbə sakinləri, komanda yoldaşları və Sabunçu rayonu icra hakimiyyətinin nümayəndələri ilə yanaşı Gənclər və İdman Nazirliyinin İdman Şöbəsinin müdiri Fərid Mansurov da iştirak edib. Xalqımız qalib gəldi, torpaqlarımız işğaldan azad olundu və bu azad olmada bir dəstxətdi olanlardan biri də bizim Emil qardaşımızdır. Mən bir daha ailəsinə baş sağlığı diləyirəm.
və bir qəhrəman övlad yetişdirdiklərinə görə bir daha valideynlərin qarşısında baş əyirəm və arzu edirəm ki, biz belə qəhrəmanlarımızı hər zaman yaşadaq və yaşatmalıyıq. Tədbirdə ölümündən sonra Gənclər və İdman Nazirliyi tərəfindən idman ustası dərəcəsi, eləcə də Prezident İlham Əliyevin imzaladığı müvafiq sərəncamla cəsur döyüşçü və vətən uğrunda medalları şəhidin anasına təqdim olunur. Mən keçən ona demişdim ki, sənə bugün bu il yubiley eləyəcəm. Özü olmasa da yubileyini qeyd edirik. Allah rəhmət eləsin. Mən balamla fəxr eləyirəm. Hər il medalla gəlirdi. Bu il iki medal aldım. Bir orden, bir medal. Cəsur döyüşçü, vətən uğrunda medalıyla. Bir də əməkdar müəllim. Mən balamla fəxr eləyirəm. Yaxşı ki, mən Emil Şamilovun anasıyam. Dünya Oyama Kyokushin təşkilatı tərəfindən fəxri beynəlxalq 5-ci dan dərəcəsi alan Emilin qardaşı Əmirxan Şamilov isə şəhid qardaşı ilə fəxr etdiklərini bildirdi. Cəmi şəhidlərimizi xatırlatmaq məqsədi ilə bura toplanmışıq. Düz onun doğulduğu gündür. Amma o ilə bir yerdə də biz çalışdığımız qədər buradakı şəhidlərimizin bu qəsəbədə yerləşən ərazidə Çin-Çinə döyüşdüyü şəhid qardaşlarımızın şəkillərini də bir araya gətirmişik ki, ən azından qəsəbə cəmaati ilə bir yerdə bu şeyləri təşkil eləmişik. Ən azından şəhidlərimizin şəkillərini burada görüb xatırlasınlar. Azərbaycan və karate döyüş sənətini bütün dünyada tanıdan, kiçik yaşlarından bayrağımızı yüksək arenalarda dalğalandıran Emil Şamilovun məzarı hazırda onu sevənlərin, tələbələrinin və ailəsinin and yerinə çevrilib.